Hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Ayrıbetənin efirində günün əsas xəbər buraxılışı ilə yenidən qarşınızdayıq. Bugün də Ayrıbə xəbər komandası olaraq sizlər üçün bir-birindən fərqli və maraqlı xəbərlər hazırlamışıq. Odur ki, qarşıdakı dəqiqələrdə sizi hansı xəbərlər gözlədiyini bilmək istəyirsinizsə, ekranlara yaxın əyləşin və qısa xəbər başlıqlarını nəzərə salın. Azərbaycan şipris istehsalına başlayır. Pirallahı Sənaye Parkında yeni zavodun açılışı oldu. Qədimliyi ilə müasirliyi bir arada yaşamaq istəyənlər Bakıya üst tutsun. Azərbaycan paytaxtı Parisin, Dubayın, Moskvanın təzahürüdür. Almanyanın məşhur nəşri dünyaya səsləndi. Burada cərimə olunursansa, sərbəst gedib gələ bilirsən başqa ölkəyə. Hə, gedib gələ bilir. Xarici nömrəli avtomobillərin Azərbaycanda pozduqları qaydalar, ödəmədikləri cərimələr, sistemdə görünməyən nəqliyyat vasitələrindən danışacağıq. Bu, ağındandır, yoxsa qarasından lənət oxunanların Bakının ən gəzməli yerindəki yuvasını aşkarladıq. Zoologiya İnstitutunun açıqlaması Ayrıb xəbərdə. İndi isə daha ətraflı əziz tamaşaçılar. Prezident İlham Əliyev Norveçin kralı 5-ci Haraldə təbrik məktubu ünvanlayıb, ölkə başçı Norveç krallığının milli bayramı Konstitusiya günü münasibəti ilə kralı və onun simasında bütün xalqı öz adından və Azərbaycan xalqı adından təbrik edib. Dövlət başçısı krala möhkəm can sağlığı və xoşbəxtlik, dost Norveç xalqına sülh və firavanlıq arzulayıb. Prezident İlham Əliyev Çex Parlamenti Deputatlar Palatasının sədri Radek Vandarçekin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib, iki ölkə arasında münasibətlərin uğurla inkişaf etdiyini, siyasi əlaqələrin yaxşı səviyyədə olduğunu deyən dövlət başçısı iqtisadi əməkdaşlığın perspektivlərinə də toxunub. Prezident İlham Əliyev əlaqələrin genişləndirilməsinin zəruriliyini önə çəkib. Geniş nümayəndə heyəti ilə Azərbaycana səfər etdiklərini deyən Radek Vandarçek Azərbaycana səfərinin əsas məqsədinin ölkələr arasında mövcud münasibətlərin inkişafına töhfə vermək olduğunu deyib. Prezident İlham Əliyev Azərbaycanda keçirilən UEFA 2019 Avropa Liqasının final oyunu və UEFA 2020 futbol çempionatının oyunları ilə əlaqədar vergi və gömrük güzəştləri və azad olmalarının tətbiqi üçün təsdiq edici sənədin verilməsi qaydasının təsdiq olunması haqqında fərman imzalayıb. Prezident İlham Əliyev həmçinin Gəncə şəhər ərazisində Gəncə çayı üzərində körpülərin bərpası ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Gəncə şəhərinin Şah İsmail Xətai və Nizami Gəncəvi prospektlərinin, Müseyib Bağırov, Mirzə Abbas Abbaszadə və Əlövsət Məmmədov küçələrinin Gəncə çayı ilə kəsişməsində yerləşən və qəzalı vəziyyətdə olan 5 körpünün bərpası məqsədi ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 6 milyon 400 min manat ayrılıb. Ölkə başçısının digər sərəncamı ilə Azərbaycan rəqs sənətinin inkişafı və təbliğindəki xidmətlərinə görə Roza Cəlilova şöhrət ordeni ilə təltif edilib. Prezident İlham Əliyev Pirallahı Sənaye Parkında Şpris istehsalı zavodunun açılış mərasimində iştirak edib, zavodu işə salan dövlət başçısı istehsal prosesi ilə tanış olub. Ölkə başçısına məlumat verilib ki, 2 hektar ərazidə yerləşən zavodda Almaniya, İsveçrə, İtaliya, Türkiyə, İngiltərə və Yaponiya texnologiyaları və avadanlıqlarından istifadə olunur. Müəssisədə istehsal edilən məhsullar yerli bazarın tələbatını ödəməklə yanaşı Rusiya, Gürcüstan, İran və Orta Asiya ölkələrinə ixrac ediləcək. Bu isə Made in Azərbaycan brendi ilə ixrac olunan məhsulların çeşidini və sayını artırmağa imkan verəcək. Qeyd edək ki, zavodda 150 yeni iş yeri yaradılacaq. Sonra Prezident İlham Əliyev zavodun kollektivi ilə görüşüb. Əziz tamaşaçılar, ABŞ-ın New Mexico ştatının Albuquerque şəhəri də mayın 28-ni Azərbaycan Milli Günü elan edib. Azərbaycan Los Angeles-dəki başkonsulluğundan verilən məlumata görə bununla bağlı şəhər meri bəyannamə imzalayıb. Sənəddə Azərbaycanın 1991-ci ildə öz müstəqilliyini bərpa etdikdən sonra ABŞ-ın ölkəmizi tanıyan və onunla diplomatik münasibətlər quran ilk dövlətlərindən biri olduğunu da bildirib. Xarici İşlər Naziri Elmar Məmmədiyarov Fransa Respublikasına işgüzar səfərə yola düşüb, səfər çərçivəsində nazirin Fransa rəsmiləri ilə bir sıra görüşləri keçiriləcək. Türklərlə işləmək, Avropalılarla işləməkdən daha asandır. Rusiya prezidenti Vladimir Putin belə deyib, Kreml rəhbəri bu barədə Soçida Avstriya prezidenti Aleksandr Van der Bellenlə görüşdən sonra təşkil edilən mətbuat konfransında danışıb. Эрдоган решил и сделал.
Türklərlə işləmək Avropalılarla işləməkdən daha asandır. Çünki Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan qərar qəbul edir və bunu icra edir. Avropaya gəlincə isə 27 ölkənin öz aralarında razılığa gəlməsi lazım olur. İllərdir eyni saqqızı çeynəyirik, amma ortada heç nə yoxdur. Bu çox üzücüdür. Əgər öz adımızdan danışırıqsa, biz Şimal Axını 2 layihəsini həyata keçirməyə hazırıq və layihə məntiqlə tələb olunduğu kimi başa çatacaq. Əlbəttə ki, bu layihə bütün Avropanın iqtisadi maraqlarına uyğundur. Səudiyyə Ərəbistanının başçılıq etdiyi koalisiyanın Sənada həyata keçirdiyi hava hücumları nəticəsində 4 uşaq olmaqla 6 nəfər həyatını itirib, Yəmənin Səhiyyə Nazirliyindən verilən məlumata əsasən 41 yaralı var. Onlardan ikisi Rusiya vətəndaşıdır. Pakistanın Pəncab əyalətində banklardan birində güclü partlayış baş verib, insident nəticəsində 20 nəfər xəsarət alıb, bankın binası yararsız vəziyyətə düşüb, əraziyə təhlükəsizlik qüvvələri və təcili tibbi yardım briqadaları cəlb edilib, xəsarət alanlar xəstəxanaya çatdırılıblar. İlkin məlumata görə hadisəyə qaz balonunun partlaması səbəb olub. ABŞ-ın Filadelfiya ştatında nə qədər qəribə olsa da 5 yaşlı bir oğlan uşağı bağçaya narkotik vasitə gətirib. Bəli, bağçada tərbiyəçi özünü qəribə aparan az yaşlıya yaxınlaşıb, sorğu-sualdan sonra onun cibində bağlamaya bükülü narkotik vasitə aşkar edib. O dərhal polisə məlumat verib təbii ki, uşaq küçədə bir nəfərin ona yaxınlaşaraq bu paketi verdiyini və uşaq bağçasında gizlətməyə tapşırdığını deyib. İnsidentlə bağlı araşdırma aparılır, hələ ki saxlanılan yoxdur. Baş verən hadisəyə görə təəssüf hissi keçirirəm. Amma bu, o demək deyil ki, mən övladımı bağçadan çıxaracam. Çünki oğlum 2 ildir bu bağçaya gəlir və bura çox yaxşı yerdir. Qədimliyi ilə müasirliyi bir arada yaşamaq istəyənlər Bakıya üst tutsun. Azərbaycan paytaxtı Parisin, Dubayın, Moskvanın təzahürüdür. Almaniyanın məşhur nəşri dünyaya səsləndi. Hazırda Səbail'da çıxış edən Qanalı məşhur futbolçu Michael Essien Bakıdakı Avropa Ligasının final maçından əvvəl İngiltərənin Chelsea klubunun azərkeşlərinə müraciət edib. O müraciətində bir zamanlar oynadığı komandanın azərkeşlərini Bakıya dəvət edib. Üç aydır ki, Bakıda yaşayıram və bura çox gözəl şəhərdir. İnsanları çox mehribandır. Bu şəhəri çox sevirəm. Mən bütün Chelsea fanatlarını Bakıya dəvət edirəm. Bakıda UEFA Avropa Ligası finalının keçiləcəyi dövr üçün Heydər Əliyev Beynəlxalq Aeroportu çoxlu sayda təyyarə və sənişinləri qəbul etmək məqsədi ilə xüsusi tədbirlər planı hazırlayıb. Aeroportun mətbuat xidmətindən verilən məlumata görə hava limanının bütün xidmətləri gücləndirilmiş rejimdə fəaliyyət göstərəcək. Mayın 28-i və 29-unda charter reyslərinin yerinə yetirilməsi üçün hava limanı 45-dən artıq müraciəti təsdiqləyib. Bura həmçinin 16 biznes aviasiya reysi daxildir. 2 avia reyslə futbol komandaları, 10 reyslə isə klubların fanatları gətiriləcək. Finalın keçiləcəyi dövrdə aeroportda bütün reyslərin maniyası yerinə yetirilməsi və terminallardan çoxlu sayda və sərnişinin rahat keçməsi üçün bütün şərait yaradılacaq. UEFA Avropa Ligasının final oyunu ilə bağlı 39 təcili tibbi yardım briqadası ayrılıb. Bu barədə Bakı şəhər təcili və təxirə salınmaz tibbi yardım stansiyasının baş həkimi Rauf Nağıyev məlumat verib, bildirib ki, 10 təcili tibbi yardım briqadası ehtiyatda qalacaq. Yerdə qalan digər təcili tibbi yardım briqadaları qonaqların yaşadıqları ərazilərdə məşqlərin keçirilmə zonasında və bilavasitə Bakı Olimpiya stadionunda fəaliyyət göstərəcək. Mayın 25-dən isə təcili tibbi yardım xidməti gücləndirilmiş rejimdə çalışacaq. Xatırladaq ki, mayın 29-da Bakı Olimpiya stadionunda UEFA Avropa Ligasının finalında İngiltərənin Chelsea və Arsenal futbol klubları qarşılaşacaqlar. Bu ağındandır yoxsa qarasından lənət oxunanların başının ən gəzməli yerindəki yuvasını aşkarladıq. Zoologiya İnstitutunun açıqlaması ARB xəbərdə.
Buraxılışınızı davam edir, əziz tamaşaçılar. Başnazir Novruz Məmmədov Bakıda keçirilən 25-ci Azərbaycan Beynəlxalq Qida Sənayesi World Food Azərbaycan və 13-cü Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı Kaspian Agro sərgiləri ilə tanış olub. Dünyanın 32 ölkəsini təmsil edən 440 şirkət, eləcə də 11 milli və regional qrupu bir araya gətirən bu ilki sərginin ekspozisiya sahəsi ötən illə müqayisədə 20% artıb. Sərgidə iştirak edən Kənd Təsərrüfatı Naziri İnam Kərimov bildirib ki, sərgiyə həm yerli, həm də xarici iştirakçılar tərəfindən böyük maraq var. 2 gün ərzində sərginin 9000-dən çox insan ziyarət edib. Bazarda ədalətli rəqabət mühiti formalaşmışdır və artıq bütün şirkətlər texnikanın alınmasında, damazlıq heyvanların alınmasında qərarı yalnız fermer verir. Yəni, fermerin istəyindən asılı olaraq o istədiyi texnikanı əldə edə biləcəkdir və dövlət bununla yanaşı öz subsidiyalaşma siyasətinin tədbirlərini həyata keçirir. Bildiyiniz kimi, aqrar texnika sahəsində bu 40% təşkil edir. Damazlıq heyvan deməli, leasingə verilməsi sahəsində bu 60% təşkil edir. Ona görə həm təchizatçı şirkətlər tərəfindən, həm də fermerlər tərəfindən böyük maraqla qarşılanmışdır. Çexiya şirkətləri Azərbaycanla birgə müəssisələr yaratmaq niyyətindədir. Bu fikirlər Bakıda keçirilən Azərbaycan-Çexiya biznes forumunda səsləndirilib. Bildirilib ki, Azərbaycan Avropanın enerji təhlükəsizliyinin təmin edilməsində mühüm rol oynayır. Tədbirdə maliyyə, təhsil, nəqliyyat və logistika sahələrində fəaliyyət göstərən 100-ə yaxın iş adamı iştirak edir. Azərbaycan-Çexiya biznes forumunda iki ölkə arasında iqtisadi əlaqələrin yüksək olduğu diqqətə çatdırıldı. Bildirildi ki, Çexiyanın neft emalı zavodlarında emal edilən xam neftin 1/3-ü Azərbaycanda idxal olunur. Azərbaycan Çexiyanın ənənəvi tərəfdaşıdır. Bundan əvvəl də biz iqtisadi sahədə bir neçə layihə reallaşdırmışıq. Bizim ölkəmiz Azərbaycanla əlaqələrin inkişafında, qarşılıqlı iqtisadi ticarət, maliyyə və digər sahələrdə əlaqələrin qurulmasında maraqlıdır. Tədbirdə Azərbaycanla Çexiya arasında 2018-ci ildə ümumi ticarət dövriyyəsinin həcminin 57% artaraq 1 milyard Amerika Birləşmiş Ştatları dollarını keçdiyi vurğulandı. Bildirildi ki, bugünə qədər iki ölkə arasında müxtəlif sahələri əhatə edən 30-dan çox sənəd imzalanıb ki, onlardan biri investisiyaların təşviqi və qorunması, digəri isə ölkələr arasında iki qat vergi tutmanın ləğv edilməsi ilə bağlıdır. Azərbaycan Çexiya Respublikasına 50 milyon dollar civarında investisiya yatırmışdır. Eyni zamanda Çex investorları Azərbaycanda fəaliyyət göstərirlər. Bugün Azərbaycanda 26 Çex investisiyalı şirkət artıq fəaliyyət göstərir. Ümumi investisiyaların həcmi təxminən 33,5 milyon dollar təşkil edir. O da vurğulandı ki, Çexiya şirkətləri Azərbaycanda ümumi dəyəri 2,8 milyard Amerika Birləşmiş Ştatları dolları olan layihələrdə iştirak ediblər. Çexiyanın Cənubi Qafqazda yatırım etdiyi investisiyaların 88% isə Azərbaycanın payına düşür. Bu baxımdan ölkələrimiz arasında birgə müəssisələrin yaradılması, sənaye, kənd təsərrüfatı, energetika, kimya, nəqliyyat, turizm və digər sahələrdə geniş imkanlar açır. Biznes forum çərçivəsində iş adamları arasında görüşlər keçirildi, müzakirələr aparıldı. Simnari Həmidqızı, Röyal Muğanoğlu, ARB Xəbər. Bakı Ali Neft Məktəbi ilə Kiçik və Orta Biznesin İnkişaf Agentliyi əməkdaşlığa başlayıb. Bununla bağlı keçirilən tədbirdə bildirilib ki, bu istər tələbə, istərsə də akademik heyətin innovativ ideyalarının agentliyin dəstəklənməsinə şərait yaradacaq. O da qeyd olunub ki, əlaqələrin qurulması müştərək layihələrin icrasına töhfə verəcək. Startup layihələrinin ilk növbədə reallaşması nəzəri olaraq qalmamalı, bu ilk növbədə reallaşmalıdır, icra olunmalıdır və o müəyyən mənada xeyir gətirməlidir. Təbii ki, həmin layihələri maliyyə çevirəndə, həmin o layihələri həyata keçirən gənc tədqiqatçılarımıza, müəllimlərimizə və tələbələrimizə qalır. Əziz tamaşaçılar, Azərbaycan ərazisinin 60%-dən çoxunda ilanlara rast gəlmək mümkündür. Bu sürünənlər Kür-Araz ovalında, Qarabağ, Şirvan düzənləyində, Muğan düzündə demək olar ki, bütün isti və quraq dağ ətəyi çöllüklərində yaşayırlar. Ölkəmizdə rast gəlinən ən zəhərli ilan növü isə Levantin gürzələrdir. Əməkdaşlarımız Bakıda da ilan yuvası aşkar ediblər, özü də hansısa kənar qəsəbədə yox, şəhərin lap mərkəzində. Həmin sürünənlərin izinə əməkdaşımız Sabir düşüb və onların hardan gəldiyini
hansı növə aid olduğunu öyrənməyə çalışıb. İzləyək. Xəzərin sahilində ilanlar peyda olub, özü də insanların sıx olduğu yerlərdə. Həmin ilanların konkret harada və hansı növə aid olduğunu öyrənmək üçün üst tutduq dəniz kənarı bulvar ərazisinə. Dəniz sahilində gəzinti çoxumuzun zövq aldığı və üstünlük verdiyi istirahət növlərindən biridir. Lakin dəniz mənzərəsi seyredərkən bəzən qayalıqların arasında ilanlara rast gələ bilərik. Zoologiya institutundan isə bildirilir ki, bu ilanların heç bir qorxusu yoxdur. Bunlar sadəcə su ilanlardır və onlar yay mövsümünün gəlməsi ilə əlaqədar dəniz kənarına çıxırlar. Su ilanları zərərsizdir, ziyansızdır, tamamilə ziyansızdır, heç bir ziyanı yoxdur. Sadəcə görünüş olaraq ilan olduğu üçün və ölçü olaraq da 2 metrə qədər çatan fərdləri böyük olduqları üçün və çox saylı olur, məsələn, bir daşın altından hardasa 20 fərdə qədər çıxa bilir. Ona görə də insanlar qorxurlar. Ama qorxmağa ehtiyac yoxdur. Havanın istiləşməyə doğru getdiyi vaxtda bölgələrdə də bu sürünənlərin üzə çıxması müşahidə edilir. Mövsümün başlaması ilə artıq bir neçə ilan sancımı hadisəsi də qeydə alınıb. Ümumiyyətlə, Azərbaycanda 27 növ ilan mövcuddur ki, onların da arasında zəhərli olanların sayı 6-dır. Bizdə var Şamaxı gürcəsi, yalnız Şamaxı rayonunun və Qax rayonunun ətrafında qeydə alınır. Daha sonra var Lotiyev gürcəsi, Quba rayonunun ərazisində qeydə alınır. Radde gürcəsi var ki, yalnız Naxçıvan Muxtar Respublikasının ərazisində qeyd olunur. Sonra məsələn, adi qalxan sifət, düzdür, səhv olaraq onu əfə ilan adlandırırlar. Bu növ yalnız Lənkəran təbii vilayətinin dağ ətəyi və orta dağlıq ərazilərində rast gəlinir. Əsas məqamlardan biri də ilan sancan şəxsə ilkin tibbi yardım göstərilməsidir. Həkimlər həmin şəxsin qısa müddətdə xəstəxanaya çatdırılmasının vacib olduğunu deyirlər. Çünki yanlış edilən ilkin müdaxilə ölümə səbəb ola bilər. Hər ildə bir 8-10 dənə ilan vuran hallar olub. Bizim ilan zərdabımız olduğuna görə pis nəticə olmur, hamısı sağalmadan çıxıb gedib. Hal-hazırda da bizim zərdabımız var və o zərdabı biz həmişə çalışırıq ki, olsun. Çünki ilan vuranı xilas eləmək üçün birinci şərt odur. Zoologiya institutu xəbərdarlıq edir ki, hansı növ ilan olmasından asılı olmayaraq, onunla qarşılaşdıqda ərazidən uzaqlaşmasına, gizlənməsinə imkan yaratmaq, onun harada gizləndiyini müəyyən etmək lazımdır. Sonra isə 1,5 metr məsafədən onun üstünü tamamilə örtəcək ölçüdə kisə, pencə, yaxud buna bənzər hər hansı bir şey atılmalıdır. Çünki ilan qaranlıqda özünü təhlükəsiz hiss edəcək. Yalnız bu qaydalara əməl etdikdən sonra onu zərərsizləşdirmək olar. Odur ki, su ilanı deyib arxayın olmaq əvəzinə qabaqlayıcı tədbir eləcə də ilkin tibbi yardım qaydalarını bilmək vacibdir. Sabir Bilalov, Tehran Orucuoğlu, Nəriman Hüseynzadə, ARB Xəbər. Burada cərimə olunursansa, sərbəst gedib gələ bilirsən başqa ölkəyə. Ha, gedib gələ bilir. Xarici nömrəli avtomobillərin Azərbaycanda pozduqları qaydalar, ödəmədikləri cərimələr, sistemdə görünməyən nəqliyyat vasitələrindən danışacağıq. Əziz tamaşaçılar, indi isə keçid alaq. Bu anonsdan öncə anonsunu etdiyimiz UEFA Avropa Ligasının final oyununa bağlı olan bir məlumatımıza, belə ki, Almaniyanın Bild nəşri Chelsea və Arsenal arasında keçiləcək oyun öncəsi Bakı haqqında maraqlı bir məqalə dərc edib, paytaxtımızın bütün gözəlliyinə toxunan bu məqalədə bir sıra maraqlı məqamlardan da söz açılıb. Təbii ki, Bakının neftindən tutmuş, bugün ölkəmizdə keçilən oyunlara qədər hər bir məlumat Alman oxucularına təqdim edilib. Gəlin, izləyək. Berlindən Bakıya olan məsafə 3524 kilometrdir. Qafqazın ən sıx məskunlaşan bu şəhəri Parisin, Dubayın və Moskvanın sintezidir. Şərqlə qərb arasında bir körpü olan bu şəhər əsrlər boyu müxtəlif mədəniyyətlərin və sivilizasiyaların qovuşduğu yer olub. Bakı özünə məxsus inkişaf yolu keçərək mədəniyyət və ticarət mərkəzinə çevrilib. Azərbaycanın paytaxtı haqqında bu fikirlər Almaniyanın Bild nəşrindəki məqalədə yer alır. Ölkəmiz haqqında xeyli məlumat verən nəşr Bakını qədimliyi və müasirliyin vəhdət adlandırır. Bakıya gələn qonaqların üst tutduğu ilk məkanlardan biri olaraq içəri şəhər təqdim olunur. Turistlərin yolunun içəri şəhərdən keçməsinin əsas səbəblərindən biri də burada Şirvanşahlar Sarayının yerləşməsidir ki, sarayın qapısından keçən hər bir vətəndaş, hər bir turist Azərbaycan tarixi ilə bağlı eləcə də qədim Şirvanşahlar dövləti haqqında geniş məlumata sahib ola bilər. Biz İsraildən gəlmişik. Bakıda çoxdan uşaq vaxtı olmuşduq. Amma həmin illərdən indi əsər qalmayıb. Bakı çox dəyişib.
müasirləşib. Bir sözlə şəhəriniz heyran edicidir. Bakı əla şəhərdir. İnsanlarınız mehribandır. Çay şəhəri görməyə gəlmişik. Digər yerlərdə də olmuşuq. Həm şəhər çox gözəldir. Gözəl binalar, gözəl məkanlar dəniz insanı valeh edir. Bir də qonaqpərvərliyiniz çox ürəyimizcə oldu. Çox mehriban insanlarınız var. Olduqca mehriban. Çox istəyir münasibətlə qarşılaşdıq burada. Ümid edirəm, yenə gələrəm ölkənizə. Azərbaycan paytaxtını tarixi ürəkli müasir şəhər adlandıran müəllif Bakıdakı müasir gövdələnlərdən dünyaca məşhur brendlərdən insanların çağdaş yaşamından yazır. Almanya nəşri onu da yazır ki, küləklər şəhəri olan Badu Kubə dəniz sahilində, hətta dəniz səviyyəsindən bir qədər aşağıda yerləşir. Sözü gedən nəşrdə Xəzər dənizi haqqında da geniş məlumat verilib. Avropa və Asiyanın kəsişməsində yerləşən Xəzər dənizi mavi suları ilə görənləri valeh edir. Nəşr mayın 29-unda Bakıda keçiriləcək Avroliqa finalında iştirak etmək istəyən azarkeşlər üçün Bakının gözəllikləri ilə yanaşıb bu şəhərə aparan yoldan, yolun qiymətindən futbolu izləyəcəkləri meydandan yazır. Yazır ki, Bakı Olimpiya stadionu çoxsaylı beynəlxalq idman oyunlarının keçirildiyi 70 min nəfərlik məkandır və bu məkan cəmi 13 gün sonra dünyanın dörd bir yerindən gələn insanlarla dolacaq. Günlar İlqar qızı, Manat Əzizli, ARB Xəbər. Buraxılışımız davam edir, əsləm açıqçılar. Bakının Nizami rayonunda yerləşən Diqlas Ticaret Mərkəzində baş verən yanğından zərər çəkən sahibkarlara dövlət dəstəyi davam etdirilir. İlkin vəsaitlərin ödənilməsindən sonra hazırda bəzi sahibkarlara dəyən ziyanla bağlı araşdırma aparılır. İqtisadiyyat Naziri Şahin Mustafayev jurnalistlərə açıqlamasında bu barədə məlumat verib. 400-dən çox sahibkar qəbul olundu. Onlardan, səhv etmirəmsə, 365 nəfərə vəsait ödənildi. Digərlərlə araşdırmalar gedir. Təsdiq olunarsa ki, onlar da o qaydalar uyğun vəsait almalılar, onlara da vəsait ödəniləcəkdir. Digər tərəfdən Diqlasda fəaliyyət göstərən sahibkarlara digər ticarət mərkəzlərində şərait yaradıldı. Həmçinin Diqlasda fəaliyyət göstərən sahibkarlara sahibkarın inkişaf fondu xətti ilə kreditlər də təqdim olundu. Bir sıra sahibkarlar artıq bu vəsaitdən istifadə ediblər. Çayçılıq Zaqatala rayonu üçün perspektivli kənd təsərrüfatı sahələrindən biridir. Rayonun iqlim şəraiti, torpağın strukturu, emal məsələsinin olması çayçılığın inkişafı üçün əlverişli sayılsa da, hələlik digər kənd təsərrüfatı sahələrindən fərqli olaraq bu sahədə elə də inkişaf nəzərə çarpmır. Bəs bunun səbəbləri nədir? Növbəti sürətimizdə məhz bundan danışacaq. Bir zamanlar Zaqatalada 60 tona yaxın quru çay emal edilirdisə, indi bu rəqəm 5-6 tona enib. Rayonda məhsuldar çayçılıq sahələrinin də həcmi azalaraq 60 hektardan 30 hektara düşüb. Mütəxəssislərin fikrincə, 1 hektar ərazini alaraq orada çay plantasiyası salmaq 20 min manata yaxın vəsait tələb edir. Hələlik isə rayonda bu sahə ilə məşğul olan sahibkarlar mövcud bağlarda dərin budama aparmaqla kifayətlənirlər. Plantasiyanın, çay plantasiyasının istismar müddəti 50 ildir. Bizim plantasiyaların 60-dan yuxarı yaşı var, 65 yaşı var, amma müxtəlif tədbirlər yolu ilə biz çalışırıq ki, yüksək məhsul əldə edək. Mən çox arzulayardım ki, bu plantasiyanın yerinə yeni plantasiya salınsın. Artıq sahələrdən çay yığımına başlanılıb. Bu il havaların əlverişli keçməsi yığımı ötən illərə nisbətən tezləşdirib. Məhsullarlıq pis deyil, yaxşıdır. Yaxşı, bundan bir ay qabağa budama aparmışıq, gübrələmə, digər texniki vasitələrdən istifadə eləmişik. Hər halda bu il ümid edirik ki, 5 ton quru çay istehsal edə biləcək, 5-6 ton quru çay istehsal edə biləcək. Yığımın tezləşməsi çayçıların üzünü güldürüb. Onlar il boyu qulluq etdikləri sahələrdən ötən ildən daha çox məhsul götürməyi hədəfləyir. 10 ildən çoxdur çay yığıram. Həmişəki ilə baxanda bu il məhsulumuz boldu, yaxşıdır. Xeyirli olsun hamıya. Yaxşıdır. Keçən ilə baxanda keçən 4-5 yığım yığırdıq. İndi keçən ilə baxanda bilmirəm, bu ilə bir gün ərzinə 30 kilo, 40 kilo yığmağı olur adam başına, tək adama da. Yəni köməyi olan daha çox yığa bilər. Yağış yağsa sentyabrə kimi yığasıyıq. Su olsa sentyabrə kimi yığasıyıq. Olmasa bir 3 yığım yığarıq.
vaxtilə öz keyfiyyətinə görə nəinki Azərbaycanda, eləcə də dünyada tanınan Zaqatala çayının indi də yetərincə alıcısı var. Üstəlik Zaqatalada çay emal etmək üçün müəyyən gücə malik müəssisə də mövcuddur. Lakin xam mal olmadığından müəssisənin gücünün cüzi hissəsindən istifadə edilir. Mütəxəssislər hesab edir ki, yeni plantasiyalar salmaq, emal müəssisəsini müasir avadanlıqlarla təmin etməklə istehsal keyfiyyətini artırmaq və dünya bazarında brend olaraq öz yerini tutmaq mümkündür. Gülgəz Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, ARB Xəbər. Paytaxtda xarici nömrəli avtomobillərin sayı durmadan artır. Nəqliyyat vasitələrinin əksəriyyəti Gürcüstan, Almaniya, Rusiya, İran qeydiyyatında olanlardır. Ancaq bir maraqlı məqam var ki, bu avtomobili idarə edənlərin çoxu Azərbaycan vətəndaşlardır və onlar rahat şəkildə xarici ölkədən gətirdikləri bu avtomobillərlə ya taksilik edirlər, ya da ki, başqa işlərlə rahat şəkildə məşğul olurlar. Bəs belə bir sual ortaya çıxır ki, həmin nəqliyyat vasitəsi ilə qayda pozan sürücü cərimə ödəyirmi? Ödəyirsə, bu proses axı necə həyata keçirilir? Növbəti sujetimizi izləyək. Hazırda paytaxta şütüyən nəqliyyat vasitələrinin bəziləri xarici ölkələrdə qeydiyyatda olanlardır və belə avtomobilləri idarə edənlərin böyük əksəriyyəti taksi kimi fəaliyyət göstərir. Burada isə bir sual yaranır. Bəs görəsən, bu nəqliyyat vasitələrini idarə edənlər bu ölkədə hər hansısa bir qayda pozarsa onlara cərimə yazılırmı və yaxud cərimə yazılırsa bu hansı qaydada həyata keçirilir? Bəlkə də bu sual çoxlarını düşündürür. Biz də cavab tapmaq üçün elə sözü gedən nəqliyyat vasitələrinin sürücülərinə yaxınlaşdıq. Bildirdilər ki, cərimələr yerli nəqliyyat vasitələrində olduğu kimi eyni üsulla ödənilir. Hətta bəziləri əlavə etdi ki, cərimələr vaxtında ödənilməsə onların ölkədən çıxışına da qadağa qoyulur. Bu Gürcüstan vətəndaşının adını almışam, yəni qohumdur. Onun adını almışam, o mənə general davinus verib. Həm Gürcüstanda veribdir, general davinus, həm də Bakıda veribdir. Mən də ona general davinus verdiyi üçün həmin bu iştirak elədiyim MMK, radar, ora, bura hamısı gəlir mənim ünvanımə, evimə. Neçə olubdur bu nəqliyyat vasitəsindən qayda pozduğunuz? Hə, 2 dəfə olubdur, 20 manat, 60 manat, onu da ki, aparıb sırazı ödəmişim. Bu sürücüdən fərqli olaraq qayda pozuntularından yaxa qurtaranlar da az deyil. Bunlar xarici nömrəli avtomobili heç bir etibarnamə olmadan idarə edənlərdir. Belə sürücülərin əksəriyyəti isə əsasən sürət həddini aşdığına görə cərimə olunurlar. Buna baxmayaraq onların ölkədən çıxışına heç bir maneə yaradılmır. Elə həm söhbət olduğum bu sürücü kimi. O deyir ki, belə hal dəfələrlə baş verib. Amma ona sərhəd buraxılış məntəqəsində gözün üstə qaşın var deyən olmayıb. Bu ölkədə cərimə olunanda başqa ölkə hansı ki Gürcüstana keçib gələndə bir narahatlıq yaranır evlərdə? Yox, heç bir narahatlıq yox. Yəni burada cərimə olunursansa sərbəst gedib gələ bilirsən başqa ölkəyə. Hə, gedib gələ bilirsən. Ekspertlər deyir ki, bunun başlıca səbəbi qanundakı mövcud boşluqlardır. Məsələn, hər hansı bir xarici ölkə qeydiyyatının nəqliyyat vasitəsinin sürücüsü bu ölkəyə daxil olan zaman sərhəd buraxılış məntəqəsində qeydiyyat alınır. Bundan isə baş dövlət yol polisi xəbərsiz olur və ya polis əməkdaşı sözü gedən sürücünü saxlayıb cərimə yazırsa, bu dəfə sərhəd xidməti baş verənlərdən məlumatsız olur. Beləliklə də inzibati xəta törədən həmin sürücü sərbəst şəkildə ölkəni tərk edir. Qaydanda isə həmin nəqliyyat vasitəsinin nömrəsini dəyişir. Bu da onların heç nə olmamış kimi növbəti dəfə bu ölkəyə girişini asanlaşdırır. Bu, məsələnin bir tərəfidir. Digər tərəfi isə qeydə alınan cərimələrin vaxtında qüvvəyə minməməsidir. Belə olan halda isə sürücünün xarici getməsində heç bir problem yaranmır. Biz də inzibati tənbih tətbiq etmə haqqında polisin qərarı, elektron qərar və yaxud da əlinə yazır. 20 gün müddətində qüvvəyə minir. Ona görə tutaq, sərhəddə buna gəlmişdi, dünən gəlmişdi, bu gün də qayıdır. Sərhəddə buna kimsə desə ki, cərimənin ödə, o deyər ki, cərimə qüvvəyə minmiş ki, ödəyəm. Qüvvəyə də ödəyəcəm. Vəssalam, getdi. Bax, bunu hüquq olaraq həll eləmək lazımdır. Məsələyə münasibət bildirən Baş Dövlət Yol Polisi İdarəsinin rəsmisi Mübariz Ağayev isə bunun tam əksini deyir. Adi bizim bildiyimiz nəqliyyat vasitələri, sürücülərimiz, vətəndaşlarımız hansı qaydada, hansı qanuni əsaslarla inzibati məsuliyyətə cəlb olunurlarsa yol hərəkəti qayda pozuntuları üzrə, həmin nəqliyyat vasitələri də, yəni xarici ölkələrə dövlət qeydiyyat nişanından istifadə edən həmin nəqliyyat vasitələri də məhz həmin dediyim, qeyd etdiyim qanuni əsaslarla inzibati məsuliyyətə cəlb olunurlar. Cərimə ödəmədən ölkəni tərk edən sürücülərə gəlincə, Baş Dövlət Yol Polisi İdarəsinin rəsmisi bildirdi ki, indiyədək belə bir fakt qeydə alınmayıb. Yəni, kimin cəriməsi varsa, ödəyib daha sonra sərhəddən buraxılır. Əks halda, nəqliyyat vasitələri əllərindən alınaraq cərimə meydançasına yerləşdirilir. Gündüz Vaqifoğlu, Rizvan Əkbərli, ARB Xəbər.
Əslim aşaçılar, bugün 64-cü Avroviziya mahnı müsabiqəsinin növbəti yarım finalı keçiriləcək. 18 ölkədən olan musiqiçilər Tel-Əviv Expo mərkəzinin səhnəsində çıxış edəcəklər. Azərbaycan təmsilçisi Çingiz Mustafayev sonuncu, yəni 18 nömrə altında səhnəyə çıxacaq. Qeyd edək ki, dünən ikinci yarım final böyük məşqi baş tutub və hər bir ölkənin münsiflər heyəti iştirakçılara ballarını veriblər. Səslər müsabiqə nəticələrinin 50%-ni təşkil edir, digər 50% isə sabah bütün çıxışlardan dərhal sonra tamaşaçıların verəcəyi səslərin hesabına əldə edilən xallar olacaq. Bu arada, dünyaca məşhur müğənni Madonna İsraildədir. O, mayın 18-də Avroviziyanın finalında qonaq ulduz kimi səhnəyə çıxacaq. Sənətçi gecə saatlarında 135 nəfərlik komandası ilə qaldığı otelə gəlib. Xatırladılar ki, Avroviziyanı boykot edən aksiyacılar Madonna məktub ünvanlayaraq sənətçinin çıxışından imtina etməsini istəyiblər, lakin müğənni musiqini siyasətə alət etməyəcəm cavabını verib. Siyasətdən daha çox etdiyi hərəkətləri ilə yadda qalan Trump yenə ampulasındadır. Bu dəfə özü yox, corabları müzakirə obyektinə çevrilib. Belə ki, ABŞ-ın Louisiana ştatının vitse-qubernatoru Billy Nangesser Donald Trump-la görüşə qeyri-adi görkəmdə gəlib. Prezidentlə görüşdən çəkilən fotonu Nangesser Twitter hesabında paylaşıb. Fotoda qubernatorun, Trump-ın portreti əks olan zolaqlı corabları diqqətdən qaçmayıb. Bu corab Amazon saytında isə 17 avroya cəmi satılır. Və salam, əziz tamaşaçılar. ABT Nəfrində günün əsas xəbər buraxılışını izlədiniz. Mən isə sizinlə sabahı qədər sağollaşıram. Sabah eyni vaxtda xəbərin dəyişməz ünvanında yenidən görüşünüzə gələcəyik. Odur ki, sağ olun, salamat qalın, biz izləmək isə davam edirik.